Böyük Britaniyanın paytaxtı London şəhərində keçirilən ənənəvi Windsor Kral atıcılıq şousu başa çatıb. Böyük Britaniya Kraliçası 2. Elizabetin şərəfinə hər il təşkil olunan tədbirdə Azərbaycan təmsilçilərinin Xari Bülbül adlı xüsusi şou kompozisiyası təqdim olunub. Vətən müharibəsində əldə olunan möhtəşəm zəfərə və şəhidlərimizin müqəddəs xatirəsinə əsr olunan bu kompozisiyada Dövlət Sərhəd Xidmətinin süvariləri cəsur hərəkətləri ilə hamını valeh edib. Sərhədçi rəqs ansamblinin nümayəndələri səhnəyə milli geyimdə çıxıblar. Süvarilərimizin başları üzərində Azərbaycan və Böyük Britaniyanın dövlət bayraqları dalğalanıb. Təmsilçilərimiz məşhur Xudayar təsnifinin, Tofiq Quliyevin qaytağısının, Polad Bülbüloğlunun Eşq və Ölüm baletinin musiqisinin sədaları altında bənzərsiz çıxışlar ediblər. Birinci vitse-prezident Mehriban Əliyevanın rəhbərliyi etdiyi Heydər Əliyev Fondunun dəstəyi və Azərbaycan Respublikası Atıcılıq Federasiyasının təşkilatçılığı ilə hazırlanan proqramda xalqımızın zəngin mədəniyyəti, qəhrəmanlığı, cəsarəti və qorxmazlığı Qarabağ atlarının bənzərsiz gözəlliyi, milli musiqimizin və rəqslərimizin dili ilə ifadə olunub. Xari Bülbül şov kompozisiyasını izləyən Böyük Britaniya Kraliçası 2. Elizabet Azərbaycan nümayəndə heyəti ilə görüşərək onların çıxışını möhtəşəm adlandırıb.